Azərbaycan ordusunun müddətdən artıq hərbi xidmət hərbi qulluqçuları Süleymanzadə Seymur Əmrahovlu və Abdullayeva Afət İsrailə qızı xidmət zamanı smartfon, pleyt telefon istifadə etməsi, eləcə də şəxsi hesablarında xidmətə aid foto, video görüntüləri paylaşması aşkar edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə həmin hərbi qulluqçular ordu sıralarından çıxarılıb. Bir daha bildirilir ki, ordu mənsublarına yaraşmayan hərəkətlərlə hərbi etika qaydalarını, eləcə də mobil telefonlardan istifadə zamanı nizamnamələrin tələb lərini və müvafiq əmrləri kəbul şəkildə pozan hərbi qulluqçular barəsində bundan sonra da ciddi tədbirlər görüləcək.